Azərbaycan şəxsiyyətinə salam. Koronavirusa yoluxma sayı 3000'e yaxınlaşır. Çox təhlükəli. Mən elə deyərdim ki, dəhşətli rəqəmdir. Etiraf eləmək lazımdır ki, məhz yay aylarında rəqəmin belə yüksəklə sıçrayışını gözləmək hər halda ümid eləmirdi ki, rəqəmlər belə sürətlə arta bilər. Amma fakt faktlığında qalır. Çox təəssüf, amma yoluxma çox sürətlə gedir. Bu bir tərəfdən delta ştamı ilə əlaqələndirilə bilər. Digər tərəfdən karantin şərtlərinin yumşaldılması öz sözünü dedi. Başqa bir tərəfdən cəmiyyətin özündə də hansı bir bəlkə də arxayınlıq hissi var ki, və salam, rəqəmlər azalmışdır, problem yoxdur. Amma koronavirus dediyini deyir. Rəqəmlər sürətlə artır. Və bu istiqamətə danışma niyyətimiz var. Pediatr infeksionist Aytən xanım Ziyadova Real İnterviyyədə bugün bizim qonağımızdır. Aytən xanım, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Vaxtınız xeyir, xoş gördük. Məhz pediatr olduğunuza görə elə ən birinci də o istiqamətdən başlamaq istəyirəm. Bəlli məsələ ki, delta ştamın yoluxuculuq qabiliyyəti çox yüksəkdir. Əgər belədirsə, ümumiyyətlə az yaşlılar arasında məhz bu virusa yoluxma düz əvvələ deyirdi ki, uşaqları tutmuş, sevinirdi ki, belədir. Amma indi vəziyyət necədir? Məhz az yaşlıların yoluxması ilə bağlı hansı məlumatlar var? COVID-19 virus infeksiyasının yoluxma sayında sürətli artım nəinki Azərbaycanda, bir çox regional ölkələrdə də müşahidə olunur. Bu, təbii ki, istər insanlar, istər böyüklər, istər uşaqlar arasında fərq yoxdur. Tətillərin kütləvi olması, qohum yaxınları ilə tətillərə getməsinə əlaqədardır. Həmçində məclislər, müşahidələrdən istifadə edərək təbii ki, hər kəs məclisini tez zamanda etmək istəyir. Amma məclisə edərkən müəyyən qaydalara riayət etmək ən vacib nüanslardandır. Bizim cəmiyyətimiz, çox istiqanlı cəmiyyətimiz var. Təbii ki, mərasimlər zamanı yaxın məsafəni gözləmirlər. Təbii ki, bu da ən əsas, bu virus üçün ən əsas nüanslardan biri də məsafənin olması və havalandırmanın doğru qurulması. Mərasim zallarında havalandırmaya diqqət edilməli, insanlar üçün mərasim keçirilməsi üçün müəyyən qaydalar qoyulması ən vacib nüanslardan biri idi. Məsələn, oyunların doğru şəkildə təşkil olunması, məclisdən sayın təbii ki, qoyulmuşdu məhdudiyyət, amma bu saydan artıq iştirakçı olarsa təbii ki, maskaların istifadəsi də mütləq idi. Təbii ki, cəmiyyətimizdə müəyyən qayda pozunluqları olub olacaqdır. Ancaq ki, bu hər birimizin sağlamlığını risk atmış olur. Koronavirus elə bir virus infeksiyasıdır ki, daim mutasiyaya uğruyur. Öncəki illərdə də bildiyiniz kimi bu virus ştamları müşahidə olmuşdu. Ancaq ilk yeni gəldiyi zaman alfa ştamından düşünürdüksə, artıq bugün Hindistan mənşəli olan delta ştamından söhbət gedir. Təbii ki, delta ştamının digər ştamlardan fərqi ondan ibarətdir ki, sürətli bulaşdırıcılıq qabiliyyəti var, yoluxdurıcılıq qabiliyyəti var. Vaksinasiyadan keçməmiş şəxs bu virusa, bu ştama yoluxarsa, daha çox insanı yoluxdurur. Həyatı riski daha da artır. Demək, Amerikan jurnalının verdiyi belə bir məqalə var, JAMA jurnalıdır. Bu JAMA jurnalında göstərir ki, vaksinasiyadan keçmiş şəxs virus infeksiyasına tutarsa, o zaman onun ağciyərlərinə pnevmoniya yaranma miqdarı az olacaq. İnsanın həyatını riski atma əsas səbəbi də pnevmoniyaların olması. Pnevmoniyada ağciyərlərdə yüksək faiz tutarsa, o insan yetərincə qədər oksigen ala bilmir, nəfəs darlıqları baş verir. Bu uşaqlarda isə təbii ki, atipik, yəni müxtəlif əlamətlərlə müşahidə olunur. İnsanları çaşdıran, valideynləri çaşdıran da əsas nüanslardan biri də məhz budur ki, uşaqlarda birbaşa hərarət olsa da, çünki uşaqlarda hərarət başqa infeksiyalardan da ola bilər. Uşaqlar 3 yaşına kimi infeksiyalara, müxtəlif rotaviruslara, adenoviruslara, rinoviruslara yoluxurlar. Yəni, uşaqların 3 gün hərarətli olması bizi əslində narahat etmir. Sadəcə hərarətin davamlı olması, hərarət salıcı dərmanların verməyinə baxmayaraq, MMS-indən söhbət gedirsə, bu zaman daha diqqətli olmalıdır. Yanaşı uşaqlarda onu vurgulamaq istəyirəm ki, ishallar və səpkilərlə müşahidə olundu. Məsəl üçün, valideynlər koronavirus infeksiyası keçirdir. 10 gün, 15 gün sonra uşaqda səpkilər müşahidə elədik. Valideynlər düşünür ki, uşaqlarda heç bir hərarət olmadı, narahatçılıq olmadı, amma səpkilərlə bizə müraciət edilir. Və bu zaman mütləq biz anamnez dediyimiz, yəni hekayəni sorğuluyuruq. Bu hekayədə kimləsə kontakta olub-olmadığını mütləq araşdırırıq. Ən çox əsas səbəb kontaktların olması və bu kontaktlar fonunda müxtəlif uşaqlarda klinik əlamətlərlə büruzə verir. Ən çox ishal və səpkilər, gözlərdə qızartı, yanma bu kimi klinik hallarla bizim pasiyentlərimiz olmuşdur. Deməli, mən düzgün başa düşdümsə sizə, deməli, əgər belə demək mümkünsə, artıq həmin az yaşlar, uşaqlar delta virusu ilə, koronavirusla yoluxanda, onlarda atipik pnevmoniyada
müşahidə eləmək mümkün olar? Pneumoniyanın müxtəlif növləri var. Uşaqlarda belə, məsəl üçün, bu yaxınlarda 15 yaşlı oğlan pasiyentimizdə 25-30% pneumoniya aşkarladıq. Yəni, bu demək deyil ki, delta ştamıdırsa pneumoniya olmayacaq, yalnız bu klinik əlamət olacaq və ya da ki, yəni, virusun müxtəlif ştamları gəzir. Ancaq vaksinasiyadan vaxtında erkən keçən insanlar təbii ki, özünü, ailəsini və cəmiyyəti qoruyacaqdır. Unutmayaq ki, vaksin olunmuş şəxs həmçinin də yoluxduruculuq qabiliyyəti də azalır. Tutaq ki, biz vaksin olunmuşuq, virusa tutmuşuqsa, bu zaman bizim kliniki olaraq yüngül keçirdirik əlamətləri. Sadəcə hafif hərarət, çox yüksək olmayan hərarət, üst tənəfis yolu infeksiyası kimi, yəni yüngül var, boğaz ağrıları, baş ağrıları, bu kimi klinik əlamətləri keçirdirik və bizim pneumoniya yarama riski olmur bizdə. Bu çox önəmlidir. Çünki insanları reanimasyon hala sala biləcək bu hallardır ki, yəni insanların həyatını riski artır. Nə üçün vaksinasiya? Vaksinasiya olunmaq bir çox insanların, ən çox da xroniki xəstəliyi olan insanların həyatını xilas edəcək. Hər kəs də təbii ki, eyni keçmir. Bəziləri bizə ünvanlandırır ki, sual doktor, koronavirus boş şeydir, biz ya yüngül əlamətlərlə keçirdik, ancaq təbii ki, bu doğru deyil. Hər kəs də bu qədər şanslı olmur. Bilə bilməli ki, kimdə necə keçəcək. Onda vurğulamaq istəyirəm ki, sitokin fırtınası deyilən bir hal baş verir ki, bu sitokin fırtınası olan şəxslərdə birbaşa həyata təhlükəyə girir. Bu, immun hüceyrələrin sürətli reaksiyasına əlaqədardır. Ona görə həyatımızı və ətrafdakı insanların həyatını riski atmamaq üçün hər kəsi zaman itirmədən vaksinasiyaya dəvət edirəm. Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumatlara görə Azərbaycan vaxtında koronavirus infeksiyası ilə mübarizədə düzgün addımları atmışdır. Düşünürəm ki, bu belə davam etməlidir. Çünki hal-hazırda nə müşahidə edirik? Azərbaycan güclü surətdə COVID-19 virus infeksiyasının sürətli artması eyni bu qonşu ölkələrdə də eyni bu hal, bu şəkildədir. Bu onunla əlaqədardır ki, insanlar tətillərə kütləvi surətə gedirlər. Bizim insanlarımız istiqanlı insanlardır. Tətillərdən gəldikdən sonra yaxınları ilə yaxın təmasda olurlar. Bunlar çox önəmli nüanslardır. Bəzən kimlərə isə çox detallı gəlmir bunlar. Ancaq ən önəmli nüanslardan biri də məsafənin qurulmaması, qapalı məkanlarda maskalardan istifadə etməmək. Bəli, ən əsas məqamlardan biri, ola bilsin ki, insan özü bəlkə də yoluxmasa, amma daşıyıcı funksiyasını daşısa, artıq onun hətta xarici gedib-gəlib xəbəri yoxdur. Sadəcə, daşıcı kimi gəlir Azərbaycana və yeni ştamın yaranmasına o həmin şəxsə səbəb ola bilər. Burada bir nüansı vurğuluyum ki, vaksinasiya olunmuş şəxs sadəcə daşıyıcıdırsa, bu zaman daha az insana yoluxduracaq. Məsəl üçün, vaksinasiya olunmuş şəxs 3 nəfərə yoluxdurursa, vaksinasiya olmamış şəxs 10 nəfərə, 15 nəfərə yoluxdurur. Unutmayaq ki, bu damlacıq infeksiyasıdır. Həmin virus infeksiyaları canlı hüceyrə istəyir. Bizim canlı hüceyrələrimiz də, ağ hüceyrələrimiz də AC2 reseptorlarına bağlanır. Düz terminologiyadan danışmaq istəməzdim, amma insanlar bilməlidir ki, vaksinasiyanın nə üçün önəmi var. Bir də ən önəmli nüans, uzun illər bundan öncə çiçək deyilən bir viral xəstəliyi olmuşdu. Bunu əksər insanlar bilir, bu haqda biz infeksiyonistlər kütləvi surədə paylaşımlar eləyirik ki, bilsinlər, vaksinasiya nə dərəcədə önəmlidir. Çiçək infeksiyasının qabağı məhz vaksinasiyadan sonra alınmaq mümkün olmuşdu. Bir də pediatr infeksiyonist olduğum üçün ən önəmli nüanslardan biri də uşaqlarda 3 yaşa kimi müxtəlif viruslar keçirdilər. Onların ağciyər hüceyrələri bu viruslarla daim məşq elədiyi üçün koronavirus infeksiyasını daha yüngül keçirdə bilər. Bu da valideynləri çaşdırır, doktor, ən çox bizə son günlər müraciət etmə səbəbi uşaqlarda düşməyən hərarət, səpkilər, gözlərdə qızartı və ishalların olması ilə bizə müraciət edirlər və burada bizim ən diqqət çəkdiyimiz məqam dərman verməyə baxmayaraq qızdırmanın enməməsidir, hərarətin enməməsidir. Özlü müalicə. Uşaqlarda sırası həkimə müraciət etmirlər valideynlər. 3 yaşa kimi olan uşaqlarda, dediyim kimi, müxtəlif viral xəstəliklər, virusa bağlı xəstəliklər görüldüyü üçün valideynlər artıq alışıb, yəni hərarət salıcı, antibiotiklərdən istifadə edirlər. Təbii ki, burada uşaqlarda dozalama böyük əhəmiyyətlidir. Biz hər zaman bildiririk ki, uşaqlar böyüklərin kiçildilmiş formaları deyil. Uşaq orqanizması individualdır. Hər bir dərman dozası mütləq surətdə uşağın çəkisinə uyğun verilməlidir. Bu da xüsusi önəmdir. Bəzən valideynlər öz başına müalicə etməyə çalışırlar. Bu zaman xəstəlik daha da ağırlaşır.
Təbii ki, ağır xəstəni sağaltmaq daha çətindir, nəinki vaxtında müraciət olunmuş, vaxtında vaksinasiya olunmuş şəxslər. Məhz özlü müalicə məsələsinə gələndə son zamanlar mən daha çox bunun şahidi oluram. İnsanlarda belə bir təəssürat yanır ki, artıq onlar COVID-19-dan bağlı çox bilgilərə malikdirlər, hansı dərmanlarla müalicə aparmaq olar, onların 5 barmaqları kimi bilirlər və hətta COVID-19-un hansısa bir simptomları ilə üzləşəndə dərhal hə, filan dərmanları iç və salam hər şey qaydasına düşəcək. Çox təəssüf ki, Azərbaycanda bu ən ağrılı vəziyyətlərdən biridir. Bizimlə ki, Azərbaycanda hansı ki tətilə getmiş bizim pasiyentlərimiz var, təbii ki, bizə müraciət edirlər. İnanın ki, Türkiye Cumhuriyyətində bu mümkün deyil. Onlara biz bildiririk ki, mütləq surətdə həkim o peçatı ilə həkim o dərmanları yazır. Çox təəssüf ki, bu hal-hazırda, bugünkü vəziyyətdə apteklərdə antibiotiklər həkim resepti olmadan belə satılır. Yəni, düşünürəm, ilk növbədə bunun qarşısını almaq lazımdır, kütləvi öz başına müalicənin qarşısını almaq üçün. Əgər bunun qarşısını almaq mümkün olsa, insanlar özlərinə xeyir verərkən zərər vermiş olmayacaqlar. Digər bir tərəfini götürək, bu özünü müalicə nə dərəcədə sizin işiniz üçün problem yaradır? Artıq koronavirusa yoluxmuş, reallıqda yoluxmuş şəxs hansısa indi dərmanlardan istifadə edir və iş işdən keçəndən sonra onu klinikaya yerləşdirmək lazımdır? Bəli. Çox gözəl sualdır. Əslində, ən çox sıx rastladığımız hallardan biridir. Məsələn, xroniki xəstəliyi olan şəxsdir. Öz başına digər dostunun bir-iki dərmanı ilə müalicə eləməyə çalışır, vəziyyətə daha da ağırlaşır. Və yaxud da ki, digər bir misal da çəkmək istəyirəm. Adamın vəziyyəti yüngüldür, ağır antibiotiklər içməyə ehtiyacı yoxdur, ağır antivirallar içməyə ehtiyacı yoxdur. Ancaq görürsən ki, yersiz yerə antibiotiklər qəbul eləmişdir. Bu da təbii ki, orqanizmə xeyir vermək istəyərkən zərər vermiş olur. Bunun da qarşısını ciddi surətdə almaq lazımdır. Çünki bir müddətdən sonra antibiotiklərə həssaslıq itəcəkdir. Çünki bizim, onu vurğulayım ki, ilk növbədə hər viral xəstəlikdə antibiotiklərə istifadə olunmur. Viruslarla yanaşı, bakterial infeksiya qoşularsa, o da həkimin göstərişi ilə o zaman antibiotik verilir. Çox təəssüf ki, bu dəqiqə ürək ağrıdıcı məqam, şablon şəkildə reseplərin istifadə olunması, doğru olmayan inyeksiyaların damar yoluna, ev şəraitinə vurulması, bunlar qəti surətə yol verilməzdir və birbaşa həyatlarını risk atmış olurlar. Bununla bağlı bizə çox müraciətlər var. Antibiotik öz başına istifadə edib və şok reaksiyası verib. Bu çox xüsusi bir məqamdır. Yəni, həyatlarını riskə atmaq istəyirlərsə, deyəcək sözümüz yoxdur. Ancaq unutmayaq ki, insan həyata bir dəfə gəlir və hadisə bir dəfə olur. Delta ştamı və peyvənd. Düzdür, bunun ətrafında çox belə müzakirələr gedir və bəlli məsələdir ki, bizdə düzdür, sürətlə davam edir. Amma yayılmağa çalışan vətəndaşlarımıza təəssüf olsun ki, var. Ki, kimsə də başa düşür, özü deyir ki, bəli, mən gedib də qıvırdırmalıyam. Amma məhz ştamların da sürətlə yaranması və bizim peyvəndlənməmiz. Biz bu peyvəndlərdən istifadə eləyəndə mümkün yarana biləcək ştambların qarşısını nə dərəcədə almış olur? Çünki bəlli məsələdir ki, hər dəfə yeni ştamb yarananda onun özünün xüsusiyyəti olur, özəlliyi olur. Bu da ən aktual suallardan biridir. Pasiyentlərin ən çox bizə müraciət edən suallardan biridir. Vurğulamaq istəyirəm ki, peyvəndlər hazırlanarkən sınanmış, sınaqlardan keçmiş peyvənd hazırlama üsullarına istifadə ediblər. Təbii ki, bunlar bilirdilər ki, bu rinoviruslar, COVID-19 virus infeksiyası daim mutasiya uğrayır, yeni ştamları müşahidə olunacaq. Unutmayaq ki, bizə yeridilən bu vaksinlər dozası öldürülmüş, inaktiv və yaxud da ki, az canlı vaksinlərdir ki, bədənimizə yeridilir və bizim bədənimizə yeridilmiş həmin vaksin həqiqətən virus infeksiyası ilə qarşılaşdığı zaman orqanizmanı müdafiə aparır, ona yad kimi gəlmir və orqanizmanı bu şəkildə qorumuş olur. Eynən digər, bildiyiniz kimi Azərbaycan milli peyvənd təqvimində də uşaqlara yaşına uyğun, təqvimə uyğun peyvəndlər edilir. Eynən peyvəndlərin sınanmış sınaqlarla icra edilir. Təbii ki, hər ölkənin müxtəlif bir peyvəndləri vardır. Məsəl üçün, biz tibb işçiləri Azərbaycana vaksin gəldiyi zaman ilk gələn vaksin Sinovac şirkətinin koronavak vaksini idi ki, biz hər kəs tez bir müddətdə, ən qısa müddətdə həmin peyvəndə olduq. Ancaq bugün biz həkimlər sıraya düzlənmişik ki, üçüncü doz Pfizer və yaxud da ki, digər vaksini alaq. Çünki gücləndirilmiş doz bizim üçün çox vacibdir. Çünki biz
daim xəstələrlə kontaktdayıq. Dediyimiz kimi asimptomatik xəstələr də olur. Başqa şikayətlərlə gəlir altından məhz COVID-19 virusu infeksiyası çıxır. Bu nüansları nəzərə alaraq vaksinasiyanın hansı vaksindən asılı olmadan vaxtında edilməsi vacibdir. Ən çox bizə sual verilir ki, doktor, vaksinasiyadan sonra özümü pis hiss elədim, halsız oldum, qolum ağrıdı. Təbii ki, bədənə müəyyən bir zəiflədilmiş bir virus yer edilir. Təbii ki, bu hallar gözlənilən hallardır, yan təsirlərdir. Yəni, bu yan təsirin olması o demək deyil ki, vaksinasiya keyfiyyətsizdir, vaksin olmamalıdır. Dünyanın hər bir yerində müəyyən bir məqalələr aparılır. Ən çox da bu Amerika Birləşmiş Ştatlarında məqalələr aparılır. Biz həkimlər də həmin məqalələrə, statiyaları oxuyaraq insanlarımıza məlumatlar verməyə çalışırıq. Xroniki xəstəliyi olan insanlar, bir də 60 yaşın üzərində olan insanlar birbaşa riskli olan insanlardır. Çalışmalarda görsənir ki, 60 yaşın üzərində olan insanlar və kişilər, kişi cinsindən olan insanlar COVID-19 virusu infeksiyasına yoluxan zaman daha həyatı riski var. Yəni, bunları biz bugün dünən bilmirik. Yəni, bunu hər zaman yeni məqalələr oxuyaraq insanlara, çünki bunlar çalışmalar əsasında bilinir. Eynən, peyvəndlər də, vaksinasiyalar da çalışmalar əsasında istehsal olunur. Mən bir məqamı da istəyirəm, dəqiqləşdim. Düz elə məqalələrin birində də yazılmış ki, COVID-19-un o qədər ştambı ola bilər ki, artıq latin əlifbasında hərflər çatmaya bilər. Bəli, çünki mutasiya uğrayan bir virusdur. Bunu unutmayaq ki, bu virusun qabağı, qarşısı yalnız və yalnız vaksinasiyadan sonra alına biləcək. Bizi, mən indi bir balaca analitik nöqtəyə nəzərdən istəyərdim yaxınlaşaq bu məsələyə. Delta ştamı daha çox tanıyırıq necə? Çox yüksək yoluxuculuq qabiliyyətinə malik olan bir ştamb kimi. Növbəti ştamlardan biz nəyəsə gözləyə bilərikmi? Daha doğrusu, nəyi gözləyə bilərik? Növbəti elə bir ştamb peyda ola bilər ki, onun artıq, belə deyək də, delta virusu, delta ştamı yoluxuculuq qabiliyyətinə malikdir. O, maksimal dərəcədə yoluxmanı funksiyasını həyata keçirdi. Canlı orqanizmdə yaşamaq istəyir. Və növbəti ştamb artıq yüksək öldürücülük xüsusiyyətinə malik ola bilsin. Elə delta ştamı da yüksək öldürücülük xüsusiyyətinə malikdir. Bunu mütləq surətdə nəzərlərinə çatdırmalıyıq ki, cəmiyyətimizin. Məhz bugün vaksinasiya səslənməkdə də məqsədimiz bundan ibarətdir ki, delta ştamı heç də yüngül ştam sayılmır. Bugün qonşu region ölkələrdəki insanların ölüm sayına baxsaq, düşünürəm ki, əgər biz bu şəkildə davam eləyəriksə, laqeyd münasibət davam eləyərsə, bizdə də bu hal gözlənilməlidir. Yəni, vaksinasiya bəzi, çox təəssüf ki, müəyyən yaxşı olmayan məqamlar görürük vaksinasiyada. Ancaq bu, hər birimizin məsuliyyətində olmalıdır. Hər birimiz bunu tələb eləməliyik ki, düzgün, vaxtında, yəni bu, hər birimizin məsuliyyətindədir. Psixoloji nöqtə nəzərdən düzdür. Mən çox tez-tez rastlaşmışam. Hətta çipləşdirirlər bizi kimi belə fantastik fikirlərlə də qarşılaşırdım. Gülməli səslənsə də hər halda belə deyirdilər. Amma əslində qalsın, məhz cəmiyyətin həqiqətən də yeganə çıxış yolu peyvənddir anlamını həkimsiz, bilirsiniz də hər halda. Onların dilini daha yaxşı bilirsiniz. Nə cür onlara başa salmaq, anlatmaq olar ki, bunun üç qızıl qayda, aydın məsələdir. Sosial məsafə, dezinfeksiya, maska, plus peyvəndlənmə. Bu istiqamətdə o cəmiyyətin nə dərəcədə daha da yaxşı başa salmaq olar ki, bu mütləqdir. Əks təqdirdə biz yenə də qapanmalara gedə bilərik, yenə də sərt karantin şərtləri bizə qarşı tətbiq oluna bilər. Yenə vurğulamaq istəyirəm ki, burada əsas məqam hər birimizin üzərinə düşən bir borc var. Vaksinasiyanın vaxtında aparılması. Vaksinasiyanı keçmədikdə nə qədər cəmiyyətimiz, o qədər istiqamlı cəmiyyətimiz var ki, özümüzə nasılı olmadan o məsafəni qorunmadığımız hallar ola bilir. Biz həkimlərdə də olur, çünki bizim də əzizlərimiz var, doğmalarımız var. İnanın ki, əksər yoluxanların bir sözü olur, mən peşman oldum o toya getməyə, o yas mərasiminə getməyə. Demək, yoluxma haradan baş verir, iş yoldaşlarından baş vermir. Çünki işdə hər kəs maskadadır, məsafəsini gözləyir, sosial izolasiyasını gözləyir. Qucaqlaşıb öpüşmüş. Bəli, ancaq əzizlərimizin yanında bu mümkün deyil. Çünki bir süfrə arxasında otururuq, maşallah, bizim cəmiyyətimiz o qədər istiqanlı cəmiyyətdir ki, daim birlikdə yemək süfrələrinin olması, yay fəslidir, hər kəs əzizləri ilə doğmalardan hər hansı bir məkana istirahətə gedir, qohumları ilə görüşə gedirlər. Bu da sizin özünüzün birbaşa əzizlərinizə vura biləcəyi travmadır.
və onların həyatı riskini atmaq istəmiriksə, təbii ki, vaksinasiya... Mən sadəcə bu nüansı vurğulamaq istəyirəm ki, bunu gecikmədən edək. Bir məqam var idi, xatırlayırsınızsa, ölüm sayı hədsiz dərəcə çox idi. Biz gecələr belə yata bilmirdik ki, yəni insanların sağlamlığının keşiyində dura bilmirdik. O dərəcədə sürətli, yəni təbii ki, səhiyyə sektorda müəyyən dərəcədə müəyyən insan səhiyyə sektorunda çalışır. Hər kəs bu bir həkimin yetişməsi üçün ən azı 30 il lazımdır. Yəni, insanlara doğru düzgün xidmət etməsi üçün ən azı bir həkim 30 ilə yetişir. Və nə qədər biz həkim yoldaşlarımızı itirdik? Mən minnətdaram sizə. Çox sağ olun, Aytən xanım. Uğurlar sizdə. Çətindir, amma yalnız ümid sizədir, həkimlərə. Çox sağ olun. Həkim, pediatr, infeksionist Aytən xanım Ziyadova Real İnterviyədə bizim qonağımız idi və elə Aytən xanımın danışığından bir məqamı tutmaq və ona əməlləmək lazımdır. Vaksinasiya, peyvəndləmə, özə vaxt itirmədə. Salamat qalın, əsas odur.